Burada lifehack, bir neçə dənə lifehack qeyd eləmək lazımdır. Birincisi pəncələrin sağlamlığı, pəncələrin düzgünlüyü. Bu pəncə ata-ana uşağın gənc yaşında elə körpəliyindən pəncələrinə diqqət verməlidir. İkinci, əlbəttə ki, ən vacib böyük bir problemlərdən biri çəki. Uşaqlar çəki yığmamalıdır, aktiv idmanla məşğul olmalıdırlar. Təbii ki, bu aktiv idman nə ola bilər? Yəni ki, daha çox atletik idman növləri, velosiped, qaçış, üzmək, bu cür şeylər. Böyüdükcə yenə də söhbət çəkidən gedir, elastiklikdən gedir. Bunların hamısını qorumaq lazımdır. Yaşlandıqca burada qadınların bu haçalanır, buradakı tövsiyələr. Qadınlar menopauza dövründə daha çox bərpa edici hormonal tərəf, ortopedin müayinəsi, yenə çəki, yenə ayaq və s. Kişilər burada daha çox çəkinin yığılması, yenə pəncə sağlamlığı, ayaq sağlamlığı və s. Əzələ gücünün və əzələ kütləsinin uzun illər saxlamasından söhbət gedir. Yəni ki, bu çox vacib bir şey.